Axşamınız xeyir olsun. STV xəbərin şənbə buraxılışına təqdim edirik. Beləliklə, yaxın 20 dəqiqə ərzində sizə bir sıra xəstəliklərin səbəblərindən və müalicəsindən bəhs eləyəcəyik. Odur ki, bizimlə birlikdə qalın. Təkrarlanan və ya şiddətli baş gicəllənmə bir insanın həyatını ciddi şəkildə təsir edən bir vəziyyətdir. Bu fəaliyyətlər zamanı baş gicəllənmə tez-tez baş verə bilər. Adətən insanlar baş gicəllənməyə nəyin səbəb olduğunu başa düşə bilirlər, ancaq bəzi hallarda baş gicəllənmənin əsas səbəbini müəyyən etmək üçün insanı asan olmaya bilər. Baş gicəllənmələrə daha nələr səbəb olur? Daha ətraflı süjetdən izləyək. Baş gicəllənmə bir xəstəlik deyil, simptomdur. Beynin üzvü, dağınıq skleroz, Parkinson, multifaktorlu xəstəliklərdə baş gicəllənmələrinə rast gəlinir. Bunu STV xəbəri açıqlamasında nevroloq Aygün Məmmədova deyib. Həkimin sözlərinə görə gün ərzində ac qalmaq baş gicəllənməsinə gətirib çıxarır. Baş gicəllənməni tam müalicə etmək üçün onun səbəbini müəyyən etmək lazımdır. Bəzən baş gicəllənmə bir anlıq düzəlsə də bu vəziyyətin təkrarlanma ehtimalı var. Təkrar olunan və ya şiddətli baş gicəllənmə şəxsin həyatına ciddi şəkildə təsir edən bir vəziyyətdir. Anidən hərəkət etmək, oturmaq və ya ayağa qalxmaq, ağır məşq kimi fiziki fəaliyyətlər baş gicəllənməsinə səbəb olur. Baş gicəllənməsi də demək olar ki, 400-500-dən çox xəstəlikdə aparıcı bir sindromdur. Bu baş gicəllənməsi sinirin özünün, yəni vestibulyar aparatın özünün patologiyasından yarana bilər. Bir də bu sinirin patologiyasından kənar müxtəlif xəstəliklərdən əmələ gələn bir sindrom kimi özünü göstərə bilər. Ən çox özünü nədə göstərir? Beyin qan dövranının pozulmasında, beynə gedən boyunda olan gərginliyin nəticəsində, fəqərə arteriyasının sıxılması nəticəsində, qanın az axını nəticəsində, qanın qatılığı nəticəsində, bundan başqa A vitaminozlarda, qan azlığında, anemiya olanlarda da bayılma tipində, bayılmadan əvvəl baş gicəllənmə və huşun itməsi halları ola bilir. Şəkər xəstələri olanlarda şəkərin qəflətən aşağı düşməsi, hipoqlikemik vəziyyət olarsa, bu insanlarda huşun itməsi və baş gicəllənməsi fonunda yıxılma halları ola bilir. Baş gicəllənmənin tez-tez yaranmasının digər səbəbi stressdir. Həmçinin davamlı tütün, alkoqoldan istifadə bu halların yaranmasına təsir eləyir. Mütləq baş gicəllənməsi olan insanlar əgər bu günlərlə davam edirsə və əgər qulaqlarında da küy, eşitmədə zəiflik varsa, mütləq burun-boğaz həkiminə ilk növbədə müraciət etməlidirlər. O da onu lazım olan müayinələrdən keçirdir. Eşitmə qabiliyyəti yoxlamaq üçün audiometriya olunur. Yox, əgər baş gicəllənmə, baş ağrısı, təzyiqin qalxması, boyunda gərginliklə müşahidə olunursa, onda mütləq nevroloq həkimə müraciət etməlidir. Nevroloq həkim qanın deməli təhlilinə aparır. Qanın qatılığıdır, protrombin indeksidir, lipid spektridir. Bunlar deməli yoxlanır və həmin səbəbi yaradan damarlarda tıxanıqlıq varsa, ona görə müalicələr aparır. Bir də stres faktorlarından əmələ gələn baş gicəllənmələr var ki, bu da insanlarda mütəmadi stres vəziyyətində olmaq, ailədə olan münaqişələrdən, nevroz hallarından yaranır. Bu vəziyyətdə də xəstəyə biganə qalmaq olmaz. Yəni, nevrozdur deyib, səndə bir şey yoxdur deyib, ötmək lazım deyil. Çünki hər bir xırda bir detal arxasında böyük bir xəstə Dəlik qrupu yerləşə bilər, dura bilər. Həkimlər bildirirlər ki, gecə yatan vaxt başın uzun müddət aşağı vəziyyətdə yatmaq olmaz. Çünki başın uzun müddət aşağı əyilmiş vəziyyətdə saxlanması baş gicəllənməyə səbəb olur. Buna görə də gün ərzində yatarkən başın düz vəziyyətdə olması mütləqdir. Şahnur Qasımova, Səbuhi Mustafayev, STV Xəbər. Növbəti materialımızda isə xərçəngdən danışacağıq. Belə ki, çoxlarına qorxulu yuxu kimi gələn hətta bu xəstəlik tibbin inkişafı nəticəsində bir o qədər də sağalmaz deyil. Belə ki, xərçəngin müalicəsi şübhəsiz ki, xəstəliyin insan orqanizmində təsir etdiyi bütün məqamlar və funksiyaları bilməyə əsaslanan çox şaxəli müalicə olmalıdır. Əgər xəstə doğru həkim seçərsə və düzgün əməliyyat olunarsa, bu xəstəlikdən bir dəfəlik sağalma şansı da var.
Cəmiyyət arasında belə bir düşüncə var ki, xərçəng əməliyyatı risklidir və bu xəstələrə bıçaq vurmaq olmaz. Əslində isə xərçəngdə cərrahiyyə müalicəsi mühüm yer tutur. Onkoloji cərrahiyyənin təcrübələri həkimlər tərəfindən müasir üsullarla və tam təchiz olunmuş xəstəxanalarda aparılması çox vacibdir. 100 illik tarixə malik olan onkoloji cərrahiyyə yarandığı gündən bəri klassik şəkildə icra edilir və bu gün həm estetik görünüş üçün bədəndə daha kiçik kəsiklər yaratmaq, həm də sağalma müddətini qısaltmaq məqsədi ilə daşıyan fərqli texnikalarla icra edilir. Bu xalq arasında doğrudan belə bir deyim var. Onlar düşünür ki, xərçəngə bıçaq vursa, xərçəng yayılacaq. Amma bu yanlış bir fikirdir. Xərçəngi çox zaman xəstələrimizi biz ilkin mərhələdə aşkarlayırıq və sağdan soldan belə fikirlər eşidirlər və müalicədən yayınırlar. Halbuki birinci mərhələdə biz onu əməliyyatla götürə bilərdik və daha uğurlu müalicə edə bilərdik. Şiş prosesi, əgər bu bədxəstəli şişdən söhbət gedirsə, bu onsuz da yayılan bir şeydir. Amma biz onu zamanında uyğun olaraq, mərhələsinə uyğun olaraq cərrahi əməliyyat edib sonrakı müalicələrini aparsa, bu zaman xəstələrin ömrü daha uzun olar. Mütəxəssislər bildirir ki, cərrahi variantı bərk orqan şişləri üçün keçərlidir və qan xərçəngindən xəstəyə əməliyyatsız müalicə üsulları tətbiq edilir. Ancaq əməliyyatla çıxarıla bilməsi üçün şişin müəyyən xüsusiyyətlərə malik olması lazımdır. Bəzən şiş cərrahi əməliyyatla çıxarıla bilməyəcək qədər böyük olur. Bu zaman isə müalicə yeganə variant olur. Şişin lokalizasiyasından, yəni hansı orqanda yerləşməyindən bu asılı olaraq, şişin ölçüsündən asılı olaraq, şişi təşkil edən hüceyrələrin genetik, morfoloji quruluşundan, histoloji quruluşundan asılı olaraq bunu onkoloqlar bir yerdə qərar verirlər, xəstəni cərrahi əməliyyatla mı başlayaq. Bəzən şişlər xəstələr müraciət etdikdə bir qədər böyümüş olurlar. Bu zaman kimyoterapiya, şüa müalicəsi və s. vasitəsilə şişləri kiçildirlər və bundan sonra əməliyyata götürürlər. Qeyd edək ki, xərçəngin cərrahi müalicəsi artıq tək bir müalicə üsulu deyil və mütəşəkkil müalicə prosesinin ən vacib hissələrindən birinə çevrilmişdir. Texnologiyanın xərçəng cərrahisinin təsiri ilə xərçəng bu sahədəki bütün cərrahlar üçün daha aktiv müalicə aparıla biləcək xəstəlik halına gəldi. Həm həkimlərin, həm də xəstələrin rahatlığı üçün gündəmə gələn əməliyyatlar sayəsində həyata keçirilə bilməyən əməliyyatların sayı getdikcə azalıb və immunitet orqanlarına müdaxilə nisbətində asanlaşıb. Bunun ən gözəl nümunəsi mədaltı vəzi xərçəngi cərrahiyyəsidir. Ki, bu əməliyyatda şişin yaxın ətrafdakı damarlara keçməsinin qarşısını almaq üçün süni damar əməliyyatları eləcə də onkologiyada çox təsirli dərman rejimləri ilk növbədə şiş ölçüsü kiçildərək əməliyyat edilir. Mədaltı vəzi xərçəngi əməliyyat edilə bilməyən və ya qaraciyərə metastaz olan xəstələrdə əməliyyat edilə bilər. Nəzərinizə çatdıraq ki, xərçəng cərrahisi həyat keyfiyyətini və müddətini uzadan bir müalicə növüdür. Fərid Yusif, Səbuy Mustafayev, STB Xəbər. Yaşlandıqca insanlarda iflic olma riski bir xeyli artır, amma xeyli sayda təəssüf ki, günümüzdə gənc və orta yaşlı insanlar arasında da iflicdən əziyyət çəkənlər var. Bir çox araşdırmalara görə kişilər daha çox iflic keçirməyə meyillidirlər. Əvvəllər iflic keçirmiş insanların yenidən iflic keçirmə ehtimalı böyük idi. Hətta günümüzə də belədir. Siqaret çəkmək həddindən artıq çox alkoqol qəbul eləmək, artıq çəkili olmaq və qanda xolesterolun miqdarının artması qan təzyiqinin qalxmasına və arteriya xəstəliyinə yol açır. Bu isə öz növbəsində təbii ki, iflic riskini artırır. Xroniki metabolik şəkər, təzyiq, xolesterinin yüksək olması, siqaret, alkoqol, hərəkətsizlik, iflic xəstəliyinin yaranmasının əsas səbəbləridir. Bunu STV Xəbər açıqlamasında fizioterapevt Tariyel Məmmədov deyib. Həkimin sözlərinə görə xəstəliyə 55 yaşından sonra daha sıx rast gəlinir. Kişilər arasında daha geniş yayılan bu xəstəlikdə irsi faktor mühüm rol oynayır. Bəs xəstəliyin diaqnozu necə qoyulur? Biz xəstə ilk gəldiyi zaman MRT və bilgisayarlı tomografiya bizim köməyimizə çatır. MRT daha çox diaqnostikdir. Biz bunları aldıqdan sonra, yəni diaqnozunu qoyduqdan sonra xəstəni nevroloji uzmanı ilə birlikdə reanimasiya xəstə alınır. Orada reabilitasiyona demək olar ki, biz yoğun vaxtda reanimasiyada başlayırıq. Orada bədənə mayenin verilməsi, proteindən zəngin diyet, sonra tibb bazlarına biz order veririk, xəstəyə pozisiya versinlər 2 saatda bir və fizioterapistimizi yönləndirir, oynaq hərəkətlərinə başlayır. Çünki pasientdə zamanla kontraktur deyilmiş sümüklərdə hərəkətsizliyə bağlı yapışma ortaya çıxa bilər.
bunu ilk növbədə başlayırıq. Həkimin sözlərinə görə pasiyent sağaldıqdan sonra reabilitasiya üçün ambulator şöbəyə yerləşdirilir. Xəstəliyin müalicəsində idman hərəkətlərinə, masajlara xüsusi yer verilir. Qeyd edək ki, tək iflic deyil, digər xəstəliklər, onurğa yaralanması, ortopedik travma ilə bağlı olan xəstələrdə də xüsusi göstərişlə bu müalicə üsulu tətbiq oluna bilər. İlk öncə xəstədə bir bədəndə gücsüzlük varsa, o əzələlərə yönəlik bəzi idman növləri var. Bobat, brunstorm, rud kimi yöntəmlər var. Biz bunları istifadə edirik. Sonra xəstəni durma dediyimiz qutu arasında, dəmir arasında bir şeydir. Orada günlük 10 dəqiqə reabilitasiya proqramını veririk. Sonra xəstədə əgər əzələlərində güclənmə vardırsa, biz onu paralel bar dediyimiz dəmirlər arasında yeritməyə başlayırıq. Dəmirlər arasında eyni zamanda koordinasiya, dəngə, müvazinə idman növləri var, egzersizlər var. Onları veririk. Bu şəkildə təqib edirik pasientlərimizi. Qeyd edək ki, statistikaya əsasən bugün doğulan hər 1000 körpədən ikisində serebral iflic müəyyən olunur. 80% döl isə hələ ana bətnindəykən bu xəstəliyin daşıyıcısı olur. Mütəxəssislər bu cür xəstəliyin yaranmaması üçün vaxtında lazımı müayinələrdən keçməyi tövsiyə edir. Ölkəmizdə isə ötən il ərzində uşaq nevroloji mərkəzinə müraciət edənlərin 42%, reabilitasiyaya müraciət edənlərin isə 69% məhz serebral iflic xəstəliyi olan pasientlərdir. Şahnu Qasımova, Zaur Əliyev, STV Xəbər. Bəşəriyyətə çox qədim zamandan məlum olan xəstəliklərdən biri də vərəmdir. Vərəm xəstəliyinin əsas əlamətlərindən biri xəstənin ümumi arıqlaması hesab edilir. Xarici mühit təsirlərinə də davamlıdırlar. Onlar soyuq, qaranlıq və rütubətli şəraitdə aylarla yaşaya bilirlər. Təsəvvürləyin, spirt, turşu qələvlərə də davamlılıqları çox yüksəkdir. Bunu nəzərə alaraq havaların soyuduğu zaman daha diqqətli davranmaq vacibdir. Vərəm ya da tuberkulyoz adı verilən bakteriyanın səbəb olduğu yoluxucu bir xəstəlikdir. Bu xəstəliyə səbəb olan bakteriyalar Koç tərəfindən 24 mart 1882-ci il tarixində kəşf edilmişdi və bu səbəblə də bakteriya Koç Vasili adı ilə tanınır. Tənəffüs yolu ilə bulaşdığından tez-tez ağciyərlərdə xəstəliyə səbəb olmaqla yanaşı, sümük, beyin, ağciyər pərdəsi, ürək pərdəsi, böyrək və daha çox orqanlarda nadir olaraq xəstəlik ortaya çıxa bilir. Vərəm xəstəliyinə tutulmuş insanların ağciyərlərində xəstəliyin irəliləməsi ilə bakteriyadan ifraz olunan, salınan bəzi fermentlərin və orqanizmimizin müdafiə sisteminin təsiri ilə xalq arasında yara kimi adlandırılan bir oyuq əmələ gəlir. Vərəm mikrobu bu oyuğun içərisində və ətrafında sürətlə çoxalmağa davam edir. Bu oyuq hava yollarımız, yəni bronxlarla iştirak halında olduğundan xəstə insanın öskürək, asqırmaq kimi güclü tənəffüs fəaliyyəti ilə ağzından saçılan çox kiçik damcılar içərisində vərəm bakteriyaları xarici mühitə yoluxur. Bu kiçik damcılar eyni siqaret dumanının havada uzun müddət asılı qalması kimi yaxşı havası dəyişilməyən qapalı mühitlərdə saatlarla havada uçuşur. Məhz belə bir şəraitdə tərkibində bakteriya olan bu damcılar sağlam insanlar tərəfindən nəfəs alma zamanı ağciyərə çəkilir və ilk dəfə bakteriya sağlam insanın orqanizminə daxil olur, yəni artıq bu şəxs vərəm basili ilə zəhərli olur. Ağciyərlərə yerləşən vərəm mikrobu əsasən immunitet sistemi tərəfindən xəstəlik meydana gəlmədən müəyyən bölgələrdə həbs edilir. Ancaq insan həyatı boyu xüsusilə müdafiə sisteminin zəiflədiyi bəzi hallarda yatmış vəziyyətdəki bu mikroblar birdən hərəkətə keçərək çoxalmağa başlayır və vərəm xəstəliyini ortaya çıxarda bilir. Bu növ vərəm xəstəliyi yeniyetmə tip vərəm kimi tanınır. Nəzarət altında olmayan şəkər xəstəliyi, AIDS, qidalanma pozğunluqları, ağır stres və alkoqolizm müdafiəsi sistemimizi pozaraq yeniyetmə tipi vərəm xəstəliyi ortaya çıxa bilər. Bəzən də basil daha ilk orqanizmə daxil olduqda müdafiə sistemimiz tərəfindən yetərli bir müqavimət göstərilə bilmədiyindən bilavasitə xəstəliyə səbəb olur ki, bu cür vərəm xəstəliyinə primer vərəm adı verilir və əksəriyyətlə uşaqlıq və yeniyetməlik dövründə görülür. Ağciyər vərəmi, çəki itkisi, anoreksiya, yüngül qızdırma, xüsusilə gecələr artan tərləmə, halsızlıq kimi ümumi əlamətlərlə yanaşı, ağciyərlərdə əmələ gələn toxuma reaksiyası və harabiyyət nəticəsində öskürək, bəlğəm çıxarma, qan tüpürmə, irəliləmiş hallarda nəfəs darlığı kimi ağciyərə məxsus əlamətləri
ilə özünü göstərir. 3 həftəni keçən öskürək, qan tüpürmə, gecə təri, yüngül qızdırma, anoreksiya, çəki itkisi kimi əlamətlərlə olduğu zaman dərhal ağciyər qrafikası çəkilməli və vərəm xəstəliyindən şübhələnilirsə, bəlğəmdə vərəm mikrobu axtarılmalıdır. Buna baxmayaraq, vərəm xəstəliyi olmasa belə eyni simptomlara səbəb ola biləcək bir çox ağciyər xəstəliyinin də erkən diaqnozunun qoyulmasının yararı vardır. Ailə ya da yaxın çevrə aktiv vərəm xəstəliyi diaqnozu qoyulmuş və xüsusən bəlğəm vərəm mikrobu aşkar edilmiş fərdlər varsa, xəstəlik əlamətləri olmasa belə yoxlanışdan keçməlidir. Diaqnoz və müalicə pulmonoloq tərəfindən aparıla bilər. Fərid Yusif, STV Xəbər. Keçəl kişilər, indi sizdən danışacağıq. Keçəl kişilər hansı xəstəliklərə meyilli olduqlarını görəsən bilirlər. Zənnincə buna bağlı sorğu da keçirsəydi bilməyəcəkdilər. Ümumiyyətlə, bədənlərinin hansı nahiyələrinin daha çox mikroblu olduğunu isə təbii ki, materialdan biləcəksiniz. Həkimlər genetik olaraq infarkt və insulta meyilli kişilərin ümumi cəhətlərini açıqlayıblar. Məşhur həkim Aleksandr Myaskinov DAZ və keçəlləşməyə meyilli kişilərin daha çox infarkt və insulta meyilli olduqlarını bildirib. Çünki tüklərin tökülməsi damarlarda aterosklerozun olmasını göstərir. Eləcə də sutkanın müxtəlif vaxtlarında yuxuya gedən, gecə yuxusunu normal almayan, çox az yatan insanlarda da insult riski yüksəkdir. Bu adamların damarlarında 2 dəfə artıq xolesterin tıxacları yaranır. Orqanizmi infarkt, insultla üz-üzə qoyan digər məqam qalxanvari vəzlə problemdir. Çünki hormonlar xolesterin sintezində rol oynayır. Əgər vəz zəif işləyirsə, orqanizm kompensasiya məqsədilə xolesterini aktiv şəkildə ehtiyata yığır. Çox stres iltihab da aterosklerozun əmələ gəlməsinə səbəb olur. Həkimlər genetik olaraq infarkt və insulta meyilli kişilərin ümumi cəhətlərini açıqlayıblar. Məşhur həkim Aleksandr Myaskinov DAZ və keçəlləşməyə meyilli kişilərin daha çox infarkt və insulta meyilli olduqlarını bildirib. Çünki tüklərin tökülməsi damarlarda aterosklerozun olmasını göstərir. Eləcə də sutkanın müxtəlif vaxtlarında yuxuya gedən, gecə yuxusunu normal almayan, çox az yatan insanlarda da insult riski yüksəkdir. Bu adamların damarlarında 2 dəfə artıq xolesterin tıxacları yaranır. Orqanizmi infarkt, insultla üz-üzə qoyan digər məqam qalxanvari vəzlə problemdir. Çünki hormonlar xolesterin sintezində rol oynayır. Əgər vəz zəif işləyirsə, orqanizm kompensasiya məqsədilə xolesterini aktiv şəkildə ehtiyata yığır. Çox stres iltihab da aterosklerozun əmələ gəlməsinə səbəb olur. Ümid edirəm ki, keçəl kişilər məndən incimədilər. Ulduz filmində necə deyirlər, axır ki, bir alimərə rast gəldim. Günümüzdə keçəl kişilər çox da xarizmatik hesab olunurlar. Əlqərəz, xəstəliklərinizin, daha mikroblarınızın daha çox harada toplandığını bildiniz. Gəlin dəfə saçlı kişilərdən material hazırlar bizim əməkdaşlarımız. Sabah yenə eyni saatda, eyni məkanda, yəni saatlarınız 19:00 göstərəndə görüş yerimiz dəyişmir. Səhiyyə televiziyasında görüşəcəyik. Özünüzə və yaxınlarınıza yaxşı baxın.